Herkese salam var, benim adım Gülnar ve kanalıma hoş gelmişsiniz. Ümid edirəm sizler yaxşısınız, ben de yaxşıyam ve benim yaxşı olmağıma səbəb. Artık evi təmizləmişəm ve ev təmiz olduğu halda həqiqətən bu mənim əhval ruhiyama çok güzel təsir edir. Məsələn, mən belə deyim də sizə, özüm tərtəmiz olun, qəşəb bəzənim, geyinim, salondan çıxım belə gəlim, ideal formada olsun her şey. Ama evim, əgər kirlidirsə, çirklidirsə, nəm dağınıqdırsa, mən özümü heç vaxt huzurlu, rahat hiss edə bilmirəm. Yəni, həqiqətən mənim keyfimin yaxşı olmağına səbəb mənim evimin təmizliyidir. Yəni, dəfələrlə bu şeyi özümdə sınamışam, görmüşəm ki, hə, ev dağınıqdırsa, mən özümü rahat hiss edə bilmirəm. Hətta evi dağınıq vəziyyətdə qoyub gedəndə belə özümü şəhərdə rahat hiss etmirəm. Bu arada bunu da qeyd etmək istəyirəm. Düzü yazılı formada qeyd eləmişəm, amma ola bilər ki, gözünüzdən qaçsın. Mən suyu boşuna açmamışam, sadəcə olaraq suyun istilənməyini gözləyirdim. Hə, deməli, dəfələrlə məndə olub belə bir hallar ki, mən evi dağınıq vəziyyətdə qoyub şəhərə çıxmışam. Və evə gəldikdə mənim bütün enerjim düşüb. Çünki evi belə hər yer dağınıq, paltarlar yerdə, nə bilim, tələsik çıxıramsa, nəyisə ora atıram, bura atıram, ya qapqa yediyimiz qalır ortada. Tək mən şəhərə çıxım adıyla bu şeyləri edirəm, amma evə qaydanda bütün enerjim sıfıra düşür. Amma evi təmizləyib evdən çıxaramsa, evə qayıtdıqda həqiqətən o hər yerin ki təmiz olduğunu görmək elə də özümü çox komfort hiss edirəm, çünki artıq evə gəldikdə heç bir iş qalmadığı üçün sadəcə olaraq özümlə məşğul oluram. Məni yaxından tanıyan və yaxından izləyən xanımlar təmizkar olduğumu bilirlər, amma kanalıma yeni gələnlər düşünürlər ki, təmizkar deyil ki, bunun evi bugündədir və çox vloglarımda da görürsünüz ki, dağınıqlıq var evdə. Bir var insan səliqəsiz olsun, nə bilim, pinti olsun, yəni çox şükür ki, mən elə deyiləm. Normal insanlar başa düşər ki, mən hətta belə uzaqdan izləsə belə anlayar ki, mən elə birisi deyiləm, amma dağınıq insana bunu etiraf edirəm. Yaxınlarda kanalıma göz gəzdirdim və gördüm ki, uzun zamandır ki, artıq mən təmizliklə bağlı videolar paylaşmıram. Və gələn rəylərdən belə başa düşürəm ki, xanımlar da məndən artıq təmizliklə bağlı videolar istəyirlər. Çünki biz xanımlar belə videoları izləməyi sevirik. Məsələn, mən özüm belə xoşlayıram iş görməmişdən öncə belə videolara baxım təmizliklə bağlı. Ondan sonra həqiqətən adama həvəs gəlir. İstəyirsən ki, durub bir evi təmizləyəsən. Hətta elə xanımlar var ki, evi təmiz olduğu halda yenə də istəyir, belə bir video baxdısa istəyir nəsə bir iş görsün. Və evdə təmiz olduğu üçün dolablara üst tuturlar, başlayırlar dolabların için təmizləməyə, toz dusa və yaxud da ki, paltarları təmizləməyə. Bir sözlə, bu videolardan heç kim zərər görmür. Və evin də dağınıq olduğunu, hətta çox dağınıq olduğunu görüb bir həvəs gəldi. Düşündüm ki, elə həvəs gəlmişkən sizlər üçün bir video çəkim. Elə bilərsiniz ki, qonağım gəlib ki, ev bugündədir. Xeyr, elə deyil. Yəni, bildiyiniz özümüzük. Amma bir şey var ki, mən dəhşət çox qab çıxardanım. Ümumiyyətlə, qabım çoxdur. Və bir gün vaxt edib qablarımı azaldacağım. Yəni, bu qədər qab nəyə gərəkdir, bilmirəm. Azaltmaq əvəzinə də elə alıram, aldıqca da yığıram. Sonra elə olur ki, nələrisə çıxardıram, aparıb qoyuram koridora. İnanın ki, koridora siz baxsanız qorxarsınız. Bəlkə də köhnədən izləyən xanımlar olubsa, görmüşdülər oranın halını. Və təsəvvür edin ki, indi ora iki qat o vəziyyətdədir. Heç cür vaxt edib ora əl gəzdirə bilmirəm. Niyə? Səbəbini deyim. Çünki orada məndə dolab olmadığı üçün. Ümumiyyətlə, məndə bir dolab varsa da, o da mətbəxtdir. Evdə yoxumdur. Ona görə də hər şey qalır belə ortalıqda. Hə, deməli, nə demək istəyirdim sizlərə? Mən çox qap çıxaranım. Baxın, görün, nə qədər burada çaşqalar var, nə qədər boş qablar var.
Heç bəyənmirəm mən bu halımı, çünki sonda mənə qalan əziyyətdir. Mən elə xanımlar tanıyıram ki, 3-4 mətbəxə aid olan əşyalarla, ya bıçaqla, ya tavana, nə bilim, boş qabla bütün günü, bütün yeməkləri gün ərzində həll edirlər. Yəni, mən bir dənə yemək bişirim, daha 10 cür tavadan istifadə edəcəm. 10 cür, nə bilim, boş qabdan istifadə edəcəm. Və sonda həqiqətən çox əziyyət çəkirəm. Və bir gün buna bir son qoyacam. Ondan da əlavə, qablarımı azaltmalıyam, mütləq ki. Çünki mənim 3 dəst qızlar və ondan da əlavə tək-tək ayrı dekor boş qablarım var. 3 cürdə servisim var. Bu bir dəhşətdir də, sanki elə bir külfətli bir ailə var məndə, ona görə bu qədər boş qabım var. Ümid edirəm ki, tez bir zamanda mən bu qablarımı azaldaram. Siz hələ təsəvvür edin, bu mənim üçüncü bıçaq dəstimdir. Birinci dəfə aldığım bıçaq dəsti çəhrayı rəngdə idi, daha sonra aldım qara, hələ qaralar qalıb evdə, bu da qızıl rəngdə olan bıçaq dəstimdir. Ona görə hər şeydən məndə çox-çox olduğu üçün, baxın, belə işim də çox alır. Həqiqətən bu videoya baxan elə bilər ki, qonağı gəlib. Amma heç də elə deyil. Bir də evi tez dağıdanam. Düşünürəm, bəlkə qabım az olsa, ondan da əlavə dolabım olsaydı, yəqin ki, belə olmazdı məndə. Amma nə isə indi, əgər yoxdursa, demək deyil ki, mən belə qalmalıyım. Mütləq, mən bu şeyləri tərgizəcəm. Ümumiyyətlə, geyimlərim də çoxdur evdə. Hər dəfə evdən çıxdıqda min dənə şey geyinirəm, soyunuram, hər şey də qalır ortada. Və belə, yəni özümün mənfi cəhətlərini sizlərə bildirdim. Nə qədər də minimalizmi sevsəm də, amma buna əməl etmirəm.